İnsan, heç vaxt xeyir işə əngəl olma. Qoy yolçular sənin qapından ancaq xeyir aparsın. Həm özün rahat ol, həm ətrafındakılar. Yaxşı işə mane olanlar xəbisdir. Onlar öz əməlləri ilə bunu sübut edirlər. Allah da buyurub ki, bir insan ki, xeyir işə mane ola, onun varlığı heç bir şeyə dəyməz. El arasında da belə bir məsəl var. Xəsis zahid olsa da cənnətə düşməz. Klassik Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi Seyid Əzim Şirvani klassik şeir şəkillərinə müraciət etməklə yanaşı, eyni zamanda mənzum hekayə təmsil müəllifidir. Seyid Əzim Şirvani pedaqoji fəaliyyəti ilə bağlı olaraq uşaqları üçün Rəbiül Ətval, yəni uşaqların baharı kitabını işləyib hazırlamışdı. Həmin kitabda yer alan mənzum hekayələr və təmsillər bir-birindən maraqlı məzmunu və öyrədici tərbiyəvi xarakteri ilə seçilir. Seyid Əzim Şirvaninin mənzum hekayələri mövzu etibarilə çox zəngindir. O hekayələrin bir qismində avamlığı, cəhaləti tənqid etsə də, digər bir qismində əfsanəvi tarixi şəxsiyyətlərə xüsusi yer ayırmışdı. Seyid Əzim Şirvaninin hekayələrinin özəlliyi eyni zamanda bundan ibarətdir ki, o həm də insanların qəlbinə sirayət edən incə məqamlara toxunmuşdu. İki kör, Nuşirəvan və Bayquşların söhbəti kimi hekayələr həmin qəbildəndir. Eyni zamanda Seyid Əzim Şirvaninin təmsilləri də mövzu etibarilə çox rəngarəngdir. Hər bir təmsil uşaqlara və gənclərə doğruluğu, sadiqliyi, dosta sədaqətə aşılayır. Bununla bərabər xəsisliyi, xəbisliyi, pis xasiyyətləri tənqid edir. Seyid Əzim Şirvani yaradıcılığında eyni zamanda lətifələrə də xüsusi yer ayırmışdır. Bu lətifələr həm güldürür, həm də öyrədici tərbiyəvi xarakter daşıyır. Baxmayaraq ki, Seyid Əzim Şirvani hekayələrini, təmsillərini və lətifələrini mənzum şəkildə, yəni nəzm kimi yazmışdı. Ancaq bu kitabda sadələşdirilərək nəsil şəklinə çevrilmişdir ki, hər bir uşaq üçün anlaşılı olsun. Onu da nəzərinizə çatdırım ki, kitab orta yaşlı və böyük yaşlı məktəblilər üçün nəzərdə tutulub. Kitabın içində yer alan maraqlı hekayələrdən birinə də nəzər salaq. Uzun qış gecələrinin birində közəsini suyla dolduran kör bir adam əlinə çıraq götürüb gedirdi. Bir şəxs ona təyinənən dedi, Ay kör, sənə çıraq nə lazım? Onsuz da sənin üçün gecə də, gündüz də birdir. Kör cavab verir, Mən çırağı özüm üçün götürməmişəm. Sənin kimi qəlbi kör olanları üçün götürmüşəm ki, mənə dəyib közəmi sındırmasınlar. Bir hekayə ki, bir təmsil ki, bir lətifə ki, bizə doğruluğu, cəsarəti, sadiqliyi, bir sözlə xoş hislətləri öyrədir, həmin hekayəni, təmsili və lətifəni daim oxumağa dəyər.